Qlobal sağlamlıq böhranı ilə bağlı yaranmış vəziyyətdə Azərbaycan hökuməti xarici ölkələrdə olan və geri qayıtmaq istəyən vətəndaşlarımızın ölkəyə qaytarılması üçün təxirə salınmaz tədbirlər görüb və tədbirlər hələ də davam etməkdədir. Bunu Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Leyla Abdullayeva deyib. Təbii ki, çox təqdirə layiq haldır ki, o infeksiyanın yoluxma xəttində bir eniş hiss olunur və nə qədər çox bu rəqəm aşağı düşərsə, nə qədər çox bizdə karantin yerləri boşalarsa, bizim bir o qədər imkanımız olacaq ki, kənardan, yəni xarici ölkədəki Azərbaycan vətəndaşlarımızı da geri qaytaraq və təəssüflə qeyd etmək istərdim ki, geri qayıdan vətəndaşlar arasında biz infeksiya yoluxma halları aşkarlanır. Bu da o deməkdir ki, həmin şəxslər müalicəyə götürülür. Onlarla təmasda olan digər şəxslər mütləq şəkildə karantinə yerləşdirilir. Bilirsiniz, bu elə bir prosesdir ki, biz burada özümüzü deyil, birinci növbədə bütün Azərbaycan xalqını fikirləşməliyik və bu müvəqqəti çətin günlərdə fasiləsiz fəaliyyət göstərən həkimlərimizi, tibbi personalımızı düşünməliyik. Çünki karantin yerləri olsa belə bilirsiniz, o fasiləsiz çalışan həkimlərimizi düşünməliyik, onların əməyinə hörmət eləməliyik. Hamının birdən-birə eyni vaxtda Azərbaycana gəlməsi bu cür şəraitdə mümkün deyil və hökumət tərəfindən həyata keçirilən tədbirlərdə məhz planlı şəkildə, mərhələli şəkildə qeyd olunan bu məqamları nəzərə alınaraq həyata keçirilən geri dönüş prosesidir ki, bununla əlaqədar biz konkret olaraq Rusiya Federasiyasında yaşayan vətəndaşlarımıza bir daha müraciət edirik. Çünki bilirsiniz, dəfələrlə bu xüsusda bizim müraciətlərimiz olub. Hətta Azərbaycanın Rusiya Federasiyasındakı fövqəladə və səlahiyyətli səfiri cənab Polad Bülbüloğlu video müraciət yayımlayıb bizim vətəndaşlarımıza ki, bu xüsusda yaranmış bu vəziyyətdə vətəndaşlarımızın sərhəd keçid məntəqəsinə getməsinə heç bir lüzum yoxdur, heç bir ehtiyac yoxdur. Çünki əslində vətəndaşlarımız sərhəd məntəqələrinə getməklə özlərinin sağlamlığını riskə atmış olurlar. Özlərinin yaxınlarının sağlamlığını riskə atmış olurlar. Çünki orada müvafiq və belə deyim də istər sağlamlıq baxımından, istər yaşamaq baxımından mövcud şərait yoxdur. Vətəndaşlarımızın indiki vəziyyətdə olduqları yerdə qalıb, çünki qeydiyyatdan keçilibdir portaldan, o məlumatı gözləmələri xahiş edirik. Bu bir qədər müddət çəkə bilər, bu da normaldır. Çünki dediyim kimi bu mərhələlərlə və Azərbaycandakı vəziyyət, karantin yerləri, logistik təminat və s. nəzərə alınaraq həyata keçilir. Amma bu indiki mərhələdə ən düzgün yoldur, ən doğru yoldur ki, vətəndaşlarımızdan da buna anlayış göstərməsi çox vacibdir. Qeyd olunub ki, hökumətimiz tərəfindən xarici ölkələrdəki vətəndaşlarımızın ölkəyə qaytarılması istiqamətində işlər Azərbaycandakı vəziyyətin inkişafına, karantin yerlərinin və müvafiq logistik təminatın hazırlığına uyğun olaraq planlı şəkildə həyata keçiriləcək.